Salam həkim tap izləyiciləri. Mən doktor Rəqsanə Cəlilova, gastroenterolog, hepatoloq. Mən bugün sizə qaraciyər yağlanmasının, hepatosteatozun nələrə yol açdığını və müalicəyə tabi olduqdan sonra necə xoş üz güldürən nəticələr verdiyini birazcık məlumat verəcəyim və bu işin şahidi olan, bu işin təcrübəsini yaşayan, bu xəstəliyin təcrübəsini yaşayan pasientimiz Rusif Qurbanovun özü haqqında biraz sizə məlumat verəcək. Qaraciyər yağlanması, Rusif Qurbanov təxmini 5-6 ay əvvəlcə qaraciyər yağlanması şikayəti ilə müraciət etmişdir. Müraciət etdiyi vaxtda qaraciyər analizləri yüksək gəlmişdi, dalağında problemlər var idi, trombosit sayısında azalmalar var idi. Bu, təbii ki, qaraciyər piylənməsinin, yəni hepatosteatozun verdiyi fəsadların nə qədər ciddi olduğunu göstərir. Müalicədən sonra, 3 aylıq müalicədən sonra və ciddi bir şəkildə həyat şəraitinə, yemək pəhriz şəraitinə diqqət etdiyinə görə Yusif Qurbanov müalicəyə tabi olmuşdur. Hal-hazırda stabil olaraq da müalicəsi davam etməkdədir, vəziyyəti də stabildir. Qaraciyər analizləri normaya gəlmişdir. Qaraciyər yağlanması bizim toplumumuzun ən böyük problemlərindən birisidir. Ona görə də ciddi bir şəkildə xəstələr, insanların, pasientlərin bu mövzuda ciddi şəkildə yanaşmağını tövsiyə edirəm. Mən qaraciyər piylənməsindən əziyyət çəkirdim. Özüm hal-hazırda İsmaildə yaşayıram. Çox həkimlərə getdim, çox iynələr, dərmanlar içdim. Amma heç hansının əhəmiyyəti olmadı. Mən qohumların vasitəsi ilə Rəqsanə xanımı tapdım. Aysimit xəstəxanasına gəldim. Burada müalicə elətdirirəm. Müalicəm də yaxşıdır. Özümdə irəliləyiş var. Rəqsanə xanıma minnətdarlığımı bildirirəm. Siz sağ olun. Çox sağ olun.